Bir ötədə inqilab olur, mən çox yüz istəyirəm ifadəmə görə. Bu deyəcəm olan ağaçadır bu. Millət ikiyə parçalanır. Başlayırlar, qurub-qurub ölkədə gəzib, soruşurlar kimdənsə, ondan deyəsəsə öldürürlər. Bir gündə bir dənə Azərbaycan tutulur körpünün üstündə. Deyək, kimdənsə? Azərbaycanı belə baxır, bilmir ki, bu soruşan heç mənim tərəfdarıdır. Sürəstünə onun tərəfdarıdır. Bir bir tərəfdarıdır. Deyək, qardaş, mən onlarla nə bundan, mən qurumsağım, qurumsağım. Azərbaycan xalqını qurumsaqlaşdırma prosesi başlayır. Belə baxırsan televizora ki, şair yaltaqlanır, alim yaltaqlanır, ziyari yaltaqlanır. Yəni, nakişi olduğunu boyunlamır. Niyə? Yaramış şərait biləndir. Uşağının nəvim qarnacdır. Arvadı əksiz qalar, uşağı başsız qalar buna görə. Ya vəzifəni tələdəm, bir şey fərq edirəm bundan doğru. Düz eləmişəm. Düz eləmişəm, iki şey eləmişəm. Bu xalqı doğmağa heç bir haqqı yoxdur. Lincoln gözəl bir sözü qalır, bir nəfərdir, həmşə anlatma uğra. Çoxluğa hədən bir dəmək, xalqı həmişə anlatma. Mümkün deyil, olmaz. Bir dəfə alanda 94 oktyabrda, bir dəfə 95 martda, amma da bu dəfə 98-də aldanası deyil.